Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Rusya sülh məramlılarının komandanlığı Şuşaxan kəndi yolu ilə nəqliyyatın maniyyəsiz hərəkətinin bərpası ilə bağlı Ermənistan ve Azərbaycan tərəfləri ilə danışıqlar prosesini davam etdirir. Konkret az xəbər verir ki, bu barədə Rusya Müdafiə Nazirliyi məlumat yayıb. Avtomobil nəqliyyatının maniyyəsiz hərəkətinin bərpası ilə bağlı Ermənistan ve Azərbaycan tərəfləri ilə danışıqlar prosesi davam edir, məlumatda deyilir. Qeyd olunur ki, 30 müşahidə məntəqəsi gecə-gündüz vəziyyətə və atəşkəs rejiminə əməl olunmasına nəzarət edir. Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasında heç bir pozuntu qeydə alınmayıb. Xatırladaq ki, Azərbaycanlı ekofəallar Azərbaycanın faydalı qazıntı yataqlarının qanunsuz istismarı, talanması və Laçın yolu ilə xaricə daşınması, ekologiyaya ciddi ziyan vurulması, Laçın yolundan silah daşınması və terrorçuların Qarabağa göndərilməsi üçün istifadə edilməsinə etiraz olaraq 12 dekabrdan Şuşaxan kəndi yolunda aksiya keçirirlər. Aksiya iştirakçıları humanitar yüklərin və sadə insanların keçidinə heç bir problem yaratmırlar. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.